Sizin sayənizdə gələcəyi inamla qarşılayacaq, övladlarımıza və nəvələrimizə işıqlı sabahlar quracağıq. 44 gündə vətən yolunda canlarını fəda edən şəhidlərimiz bizə illərdir həsrətində olduğumuz hissləri yaşamağa nəsib etdi. Növbəti sujetdə həmin şəhidlərimizdən ikisini, Göranboydan olan rabitəçi Arif Süleymanov və baş leytenant Elgün Xıdırovu tanıyacağıq. Benim hayallerim vardı. Gəncə Dövlət Universitetinin İqtisadiyyat Fakültəsini bitirməsinə baxmayaraq, vətəna olan sevgisi Arif Süleymanovun yolunu hərbi xidmətdən salır. O, artıq 5 il idi ki, hərbi rabitəsi vəzifəsində müddətdən artıq həqiqi hərbi xidmət qulluqçusu kimi xidmət edirdi. Müharibə başlayan gündən etibarən isə kiçik çağırış Arif Süleymanov Ağucuq, Qaranlıq meşə və Talış kəndi istiqamətində gedən ağır döyüşlərdə iştirak edirdi. Aprel döyüşlərindən sonra hərbi ixtisası seçdi və Ham Oqiya Oqiya müddətdən artıq hərbi qulluqçu kimi xidmətə başladı. Çox məsuliyyətli hərbiçi idi. Vətənin igid oğlu Oktyabrın 8-də Talış kəndində döyüşərkən düşmən tərəfindən atılan ağır artilleriya atəşi nəticəsində qəhrəmancasına şəhidlik zirvəsinə ucaldı. O, ölümündən sonra Vətən uğrunda medalı ilə təltif olunaraq 50-nin obasının ailəsinin ən əsası, xalqının qürur mənbəyinə çeşir.